bu 20000 dollardan sən mənə 1300 manat pul vermisən sosial şəbəkələrdəki yayılan bu görüntüdəki şəxs Green Card Azərbaycan adlı şirkətin rəhbəri Rüfət İpriy. Görüntülərdən də məlum olur ki, həmin şəxs Amerikada biznes və digər fəaliyyətlər üçün viza almaq adı ilə vətəndaşların pulunu mənimsəyib. Elə bu vədlərə inanaraq aldadıldığını iddia edənlərdən biri də Tural Nağiyevdir. Müsahibimizin sözlərinə görə 18000 manatı geri almağı bacarsa da 12000 manattan hələ də xəbər yoxdur. Krinqers Qalibiyam təklif etdi ki, biz sizə viza, yığıcı vizası, biznes vizası təklif edə bilərik. Dəyəri 70.000 dollar, 65.000-70.000 70 dollar civarında olan bir viza təklifi e, biznes təklif etdi. 12.000 manat məbləğində pul ödədik. 12.000 manat məbləğini mən əlavə olaraq ona 18.000 də pul verdim. Üstündən bir neçə gün sonra mən başa düşdüm ki, bu pulu geri vermək istəmir. Biz belə qərar aldıq ki, o işləyib yeni qurban axtarmaq istəyir və bu qurbanların qarşılanmaq məqsədi ilə yanvarın 8-inə qədər ona mühlet verdik. Şəyətlərin sayı isə bununla bitmir. Amerika'ya getməyə turistik viza üçün bir vakant yer olduğunu dedi. Maraqlandım, təklifləri xoşuma gəldi. Hətta bildirdi ki, ora köçəndən sonra E-2 vizasına çevirmək olar və orada biznes açmaq olar. Razılaşdıq, bununla da müqavilə bağladıq rəsmi şəkildə. Nə qədər pul verdiniz? İlkin olaraq 7000 dollar. Vaxtı uzatmağa başladı və pul geri qaytarmadı. Tam olaraq nə qədər e, toplamda, nə qədər pulunuzu e, dələduzluqla oğurlamış? 37000 dollar. Şikayətlər əsasında dələduz polis tərəfindən saxlanılıb. Xarici ölkələrə viza düzəltmək adı ilə vətəndaşlara qarşı çoxsaylı dələduzluq əməllərində şübhəli bilinən Priyev Rüfət polis əməkdaşları tərəfindən müəyyən olunaraq saxlanılıb. Qaldırılan cinayət işi üzrə istintaq hərəkətləri davam etdirilir. Nurlan Əliyev bildirdi ki, araşdırmaların nəticəsindən əsas olaraq şəxsin əməlinə hüquqi qiymət veriləcək. Ümumilikdə isə bu və ya başqa formada belə xəbərlərlə tez-tez rastlaşıırıq. Vədlər fərqli olsa da, niyyət eynidir. İnsanları aldadaraq pulu mənimsəmək. Polis isə bir daha xəbərdarlıq edərək bu cür hallara qarşı vətəndaşları diqqətli olmağa çağırır.